Dərsimizə başlayaq. Bizim, bizim bugünkü dərsimiz məsələ həlli, hərəkətə aid məsələlərdir. Bu gün biz hərəkətə aid məsələlər həll edəcəyik. E, sürət, zaman, məsafə, yəni gedilən yol anlayışlarını və onlar arasında əlaqəni öyrənəcəyik siz yəqin ki, məsələlər həll edəndə zaman tez-tez qarşınıza çıxır ki, sürəti saatda 70 kilometr olan və yaxud 5 saatda gedilən yol və yaxud sürəti saatda e, sürəti saatda 60 kilometr olan avtobus e, 320 metr məsafəni neçə saatda getdi. Bə belə bir e, məsəllər qarşımıza çıxır və siz e, bu gün biz bunları öyrənəcək bu cür məsələlərin necə həll olunduğunu, sürəti tapmaq üçün nə etmək lazım olduğunu, zamanı tapmaq üçün nə etmək lazım olduğunu, gedilən yolu, yəni məsafəni tapmaq üçün nə etmək lazım olduğunu e, nümunələr üzərində öyrənəcəksiniz. Deməli birinci gedilən yolun tapılması. Buna aid məsələlər eləyəcək. Gedilən yolun Yəni məsafənin tapılması. Sürəti 60 km/saat olan avtomobili 4 saata getdiyi yolu tapın. Sürəti 60 km/saat dedim. O deməkdir ki, yəni avtomobil 1 saata 60 km yol gedir. Bəs 4 saata nə qədər yol gedə? Bunu tapmaq üçün sürəti, yəni 60 km/saati 4 saata zamana vururuq də, gedilən yolun 240 km olduğunu tapırıq. 2-ci. Sürəti 100 metr dəqiqə olan piyadanın e, 5 dəqiqə getdiyi yolu tapın. Yəni o deməkdir ki, e, piyada 1 dəqiqəyə 100 metr məsafə gedir. Bəs 5 dəqiqəyə nə qədər məsafə gedər? Yenə bunu tapmaq üçün sürəti e, zamana vururuq. Yəni 100-ü 5-ə vurub 500 metr e, piyada 5 dəqiqəyə 500 metr məsafə gedər. 3-cü sürəti e, saniyədə 12 kilometr olan raketin 60 saniyəyə qət etdiyi yol. Yəni raket burada onun sürəti 12 kilometr saat. Bu deməkdir ki, raket 1 saniyəyə 12 kilometr yol qət edir. Bəs 60 saniyəyə nə qədər yol qət edər? Burada yenə də sürəti, yəni 12 km/s-ni vururuq 60 saniyəyə və onun 60 saniyədə 720 km yol qət etdiyini tapırıq. Yadda saxla. Gedilən yol sürətlə zamanın hasilinə bərabərdir. Gedilən yol sürətlə zamanın hasilinə bərabərdir. E s v sürətlə zamanın hasilinə bərabərdir. Bu o deməkdir ki, gedilən yolu tapmaq üçün sürəti zamana vururuq. 2-ci sürəti tapın. Sürəti tapın. 3 saata 150 kilometr qət edən motosikletinin sürəti nə qədərdir? Yəni 3 saat eyni sürətlə 3 saatda 150 kilometr yol qət edib. Burada e, motosikletinin 3 saatda 150 kilometr yol qət etdiyini getmişsə, 1 saatda nə qədər yol qət edər? Bax, 1 saatda nə qədər yol qət etdirmək üçün e, gedilən yolu zamana bölmək lazımdır. Mən də 150 km-i bölürəm. 350 kilometri 3-ə böləndə 50 km/saat. Deməli motosikletçi 1 saatda 50 km yol qət etmiş oldu. Bu motosikletçinin 1 saatda getdiyi yol, yəni sürətidir. 2-ci. 5 dəqiqədə 1000 metr məsafə qət edən xizəkçinin sürətini tapın. Yəni xizəkci 5 dəqiqədə 1000 metr məsafə qət edir. İndi onun sürətini tapmaq üçün bilməliyik ki, xizəkci 1 dəqiqədə nə qədər məsafə qət edir və bunun üçün getdilən yolu zamana bölüb motosiklet e, keçəcəyçinin sürətini, yəni xizəkci dəqiqədə 200 metr məsafə sürətlə e, sürüşürmüş. Yenə gördüyünüz kimi, 5 dəqiqədə 1000 metr yol məsafə qət edirsə, 1 dəqiqədə nə qədər məsafə qət edir? Onun üçün gedilən yolu, qət olunan məsafəni zamana bölürük. O məsafəni getmək üçün sərf olunan zamana bölüb sürətini tapırıq. 3-cü məsələ yenə sürətin tapılmasına aid 3-cü məsələ. Dörd saatda 220 kilometr qət edən yük maşınının sürətini tapın. Deməli yük maşını 4 saatda 220 kilometr məsafə qət edir. Bəs 1 saatda nə qədər məsafə qət edər? 1 saatda qət etdiyi məsafə onun sürətidir. 220 kilometri 4 saata bölü yük maşınının 1 saatda 5, 55 kilometr getdiyini Yəni yük maşının sürətinin 55 kilometr saat olduğunu tapdıq. Yadda saxla. Sürət gedilən yolla zamanın qismətinə bərabərdir. Sürət gedilən yolla zamanın qismətinə bərabərdir. Yəni sürəti tapmaq üçün gedilən yolu, yəni məsafəni zamana bölürük. Burda mən seçilmiş düsturları yazmışam və onu da bir azdan izah edəcəyəm. 3-cü zamanın tapılması. Belə bir məsələ verib. 80 km/saat, yəni 1 saatda 80 km sürətlə hərəkət edən avtomobilin 320 km yolu neçə saatda qət edər? Qət etdiyi zamanı tapın. Yəni e, saatda 80 km sürətlə hərəkət eləyir və 320 kilometr yol qət edir. O bu yolu 320 kilometr yolu neçə saatda qət edər? Bunu tapmaq üçün zamanı tapmaq üçün gedilən yolu sürətə, bu yolu hansı sürətlə gedirsə, sürətə bölürük və e, zamanı tapırıq. Yəni 320 kilometr yol və bu yolu saatda 80 kilometr sürətlə Avtomobil gedib ona görə 320-ni 80-ə bölür. Bu yolu 300 km yolu 4 saatda getmiş olduğunu tapdı. İkinci. Saatda 25 km məsafə qət edən gəmi, eee, 100 km məsafəni neçə saatda qət edə? Saatda 20 km bu o deməkdir ki, 1 saatda 20 km, eee, 1 saatda yeni üç metr yol gedir. Bu gəminin sürətidir. Və gəmi 100 metr, 100 kilometr məsafəni neçə saatda gedər? Yenə burada e, gedilən yolu, qət olunan məsafəni sürətə, gəminin sürətinə bölürük və gəmi bu yolu 4 saatda gedər. Zamanı tapırıq. Bu yola sərf olunan zamanı tapırıq. 3-cü saatda 75 kilometr saat sürətlə hərəkət edən e, Avtomobil 450 kilometr məsafəni neçə saatda qət etdi? Yenə də burada gedilən yolu sürətə bölürük və 6 saat zamanını tapırıq. Yadda saxla. Zaman gedilən yol zamanı tapmaq üçün gedilən yolu sürətə bölürük. Yəni zaman gedilən yolla sürətin qismətinə bərabərdir. Burada düstur yazmışam, indi sizə düsturları izah edəcəyəm. Düsturlar Şuna gedilən yol, yəni məsafə S hərfi ilə işarə olunur. Gələcəkdə ola bilsin sizin qarşınıza düsturlar çıxsın. Ona görə mən bu düsturları sizin üçün yazıram ki, sizin qarşınıza çıxanda çaşmayasınız. Gedilən yol, yəni S hərfi ilə işarə olunur, sürət V hərfi ilə, zaman T hərfi ilə işarə olunur. Deməli biz öyrəndiyimiz kimi gedilən yol sürətlə zamanın hasilinə bərabərdir gedilən yol sürətlə zamanın hasilinə bərabərdir. Yəni S bərabərdir V vurulsun T. Bu gedilən yolun, yəni məsafənin tapılmasını aid düsturdur. Gedilən yol S bərabərdir sürət V vurulsun zaman T. 2-ci sürət gedilən yolla zamanın nisbətinə bərabərdir. Yəni sürəti tapmaq üçün gedilən yolu zamana bölürük və sürət s zaman t s gedilən yol başlayan s gedilən yol t zaman. Yəni sürət gedilən yolla zamanın nisbətinə bərabərdir. 3-cü zaman gedilən yolla sürətin nisbətinə bərabərdir. Tə zaman s gedilən yol v sürət, deməli zaman gedilən yolla sürətin nisbətinə bərabərdir. İndi onların vahidlərini sizə deyəcəyəm. Gedilən yolun vahidləri, yəni uzunluq vahidləri burada götürülür. Gedilən yol uzunluq vahidləri götürülür. Millimetr, santimetr, desimetr, metr, kilometr. Sürətin vahidləri saat kilometr. Bax bu xətt bölmə işarəsi kimi göstərilir. Saat kilometr. Dəqiqə metr. Saniyə metr. Dəqiqə kilometr və s. Yəni birinci tərəfində zaman vahidləri olur, ikinci tərəfində uzunluq vahidləri. Yəni bir saatda gedilən yol, bir dəqiqədə gedilən neçə metr gedib, bir saniyədə neçə metr gedib. 1 dəqiqədə neçə kilometr gedir və bu e, sürətin vahidləridir. Zaman vahidləri isə e, saniyə, dəqiqə, saat, bunlar da e, zaman vahidləridir. Dərsimiz bu qədər. Sağ olun.